Salam değerli tamaşaçılarımız, seyahat arzusunda olanlar, bize koşulun. Her hafta sonu 15 dakika ərzində kısa 60 saniyeli turlarımızla dünyanın en müxtəlif ülkelerine bizden seyahat edip en maraqlı məlumatları elde edebileceksiniz. Dünya uşaq ədəbiyyatında özünə məxsus üslubu ilə seçilən Grimm qardaşları ixtisasca hüquqşünas olmaqlarına baxmayaraq, uşaq psixologiyasını çox gözəl bilirdilər. Yazdığı nağıllarda xalq dilinin sadəliyini, reallığını qoruyub saxlayan Grimm qardaşlarının nağılları niyə bu qədər sevilir? Alman yazıçıları Jakob və Wilhelm Grimm qardaşları dünya uşaq ədəbiyyatının görkəmli nümayəndələridir. Hər ikisi Marburg Universitetinin hüquq fakültəsində təhsil almışdı. Grimm qardaşları xalq nağıllarının toplanması işinə yeni elmi üsul, təzə metod getiriblər. Belə ki, onlar nağıllarda xalq dilinin rəngarəngliyini, xalq məişətinin reallığını, bədii təfəkkürü olduğu kimi qoruyub saxlayıblar. Onların yaradıcılığında ən məşhur nağıllar Bremen musiqiçiləri, Ağbəniz və Yeddi Cırtdan, Ağ Gül və Qızıl Gül, Dirilik Suyu, Cəsur Dərzi, 12 Qardaş, Ağ İlan, Hansel və Gretel, Canavar və Yeddi Çəpiş və s. 1859-cu ildə Wilhelm, 1963-cü ildə Jakob dünyasını dəyişmiş və hər iki qardaş Berlin qəbirsandığında dəfn edilmişdi. Pascal'ın belə bir sitatı var. Şahmat taxtası insan beyninin gimnastika zalıdır. Məntiqi və fəlsəfəni özündə birləşdirən şahmat oyununun tarixi Hindistandan başlayır. Bu oyunun əsas mahiyyəti nədir? Şahmat oyunu 1500 il əvvəl Hindistanda meydana gəlib və Çaturang adlanırdı. Rəvayətə görə Hind müdriklərindən biri Çaturang oyununu qanlı müharibələrin qarşısını almaq üçün icad etmişdi. Döyüş əməliyyatını adi taxta üzərində aparmaq və qalib gəlmək mümkündürsə, niyə qan tökülsün ki? Şahmat oyununun qoşununun tərkibinə 16 döyüşçü daxildir. Bunlar şah, vəzir, 2 top, 2 fil, 2 at və 8 piyadadır. Vəzir ən güclü, piyada isə ən zəif figur hesab olunur. Bu oyunda əsas figursa şahdır. Buna görə təbəələri onu daima qorumalı və təhlükəsizliyini nəzarət altında saxlamalıdır. Əgər şah qoruna və qaça bilmirsə, oyun uduzulmuş sayılır. Necə deyərlər, şah və mat. Şahmat mücərrəd strategiya oyunudur və heç bir gizli məlumatı özündə əks etdirmir. Amerika Birləşmiş Ştatlarının əhali sayına görə ən böyük şəhəri sayılan New York ticarət, əyləncə, turizm, incəsənət, moda kimi sahələri özündə birləşdirən, Birləşmiş Millətlər Təşkilatının baş qərargahına ev sahibliyi edən nüfuzlu bir şəhərdir. New York'a virtual səyahət edək. New York şəhəri 1624-cü ildə qurulmuşdu. Burada planetin digər şəhərlərinə nisbətən daha çox göydələnlər inşa edilmişdi. Yerli Kennedy Havalimanı dünyanın ən böyük havalimanı hesab olunur. Göydələnlərin sayının çoxluğu şəhərin iqliminə çox təsir edir. 2019-cu ildə şüşəli binalar yüksək temperatur səbəbindən qadağan olunmuşdu. New Yorkun içməli suyunda kapipodlar adlanan görünməz bakteriyalar var. New York Mərkəzi Parkı Manhattan'da yerləşir. Bu park şəhərin səsküyündən qaçıb dincəlmək üçün münasib yerdir. Yerli sakinlərlə yanaşı, turistlər bu parka piknik məqsədi ilə üst tuturlar. 11 sentyabr hadisələri ilə bağlı Milli Memorial Muzeyi tikilmişdi. Bu kompleks 2001-ci ildə terror aktı zamanı darmadağın olan Dünya Ticarət Mərkəzinin yerində tikilmişdi. Azərbaycanın gözəl məkanlarından biri olan Qəbələ eyni zamanda beynəlxalq musiqi aləmini özündə əks etdirir. Qəbələ Beynəlxalq Musiqi Festivalına dünyanın dörd bir yanından peşəkar musiqiçilər gəlib iştirak edirlər. Bu mötəbər musiqi festivalının yaranma tarixçəsinə nəzər salaq.
Qəbələ Musiqi Festivalı Azərbaycanın Qəbələ şəhərində 2009-cu ildə keçirilən ənənəvi musiqi festivalıdır. Heydər Əliyev Fondunun dəstəyi ilə ərsəyə gələn musiqi tədbirində dünyanın bir çox ölkələrindən peşəkar musiqiçilər iştirak edir. Burada klassik musiqi konsertləri ilə bərabər caz və muğam gecələri də təşkil edilmişdir. UNESCO-nun baş direktoru Irina Bokova festivalın açılışında iştirak etmişdi. 2009-cu ildə musiqi festivalı ilə bərabər gənc pianoçular müsabiqəsi keçirilmişdi. Qəbələ Musiqi Festivalının əsas mahiyyəti də Azərbaycan mədəniyyətinin tanıdılması və dünya musiqisinin ölkəmizin əsrarəngiz bölgəsində yüksək səviyyədə nümayiş olunmasıdır. Uşaqların sevimlisi olan Kinder Sürpriz Ferrero ailəsi tərəfindən yaradılmışdı. Süd və şokolad qarışığından ibarət olan Kinder Sürpriz içində olan hədiyələri ilə bu günə dək satılmaqdadır. Bəs Kinder Sürpriz'in ideyası necə yaranıb? Kinder Sürpriz Turin şəhərində Pietro Ferrero ailəsi tərəfindən yaradılmışdı. Bu sürprizlərin içində bal və ləpə olub. Müharibədən sonraki dövrlərdə bu şirniyyat böyük uğur qazanır. Bu uğur Ferrero ailəsinin nüfuzunun başlanğıcı olur. Məşhur Kinder Sürpriz ideyası Pietro'nun oğlu Michelə məxsus olur. Uşaqlıqdan süd sevməyən Michel 20 il yarısı süd, yarı şokolad olan məhsul istehsal etməyi arzulayırdı. 1974-cü ildə bu arzusu reallaşır. Kinder Sürpriz yarandığı gündən sevilir və çox sayda satılır. Onu nəinki uşaqlar, hətta böyüklər də sevirdi. Michel qətiyyətli olmaqla yanaşı, həm də çox kreativ və yaradıcı idi. Elə ona görə də Kinder şokoladı sürpriz oyuncaqlar seriyası ilə tamamlamaq qərarına gəlir. Dünya musiqisində daha çox kədəri əks etdirən blues, qara dərlilərin vətən həsrəti nəticəsində meydana gəlmişdi. Cəmi 5 notdan ibarət olan bluzun yaranması haqqında qısa sujetimizi izləyək. Blues dünya musiqisində kədəri ifadə edən yeganə janrdır. Onun kökləri Amerikanın quldarlıq dövrünə gedib çıxır. Amerikalılar Afrikadan qara dərliləri zorla gəmilərə mindirib, ərazilərində müxtəlif yerlərdə işlətməyə gətirirdilər. Uzun səfərlər zamanı bir çoxu yolda ölür, sağ qalanlarsa tez bir zamanda quru torpağa ayaq basmağa can atırdılar. Ancaq qarşıda onları nələr gözlədiyini bilmirdilər. Qara dərlilər öz mədəniyyətlərini heç nəyə baxmayaraq qoruyub saxlayır, iş zamanı dincəlmək üçün kədərli mahnılar oxuyardılar. Blues musiqisi cəmi 5 notdan ibarətdir. Buna pentatonika deyilir. Pentatonika bluza xüsusi bir çalar gətirir. Bluzu qara dərli Robert Johnson, John Lee Hooker və digərləri ifa ediblər. Daha sonra ağ dərlilər bu janra maraq göstərməyə başlayıblar. Rəssamlıqda tempera yapışdırıcı maddəli rəngli pigmentlərdən yaranan bir sənət əsəridir. Temperanın üstünlüyü ondadır ki, rəsimləri uzun zaman saxlamaq gücündədir. Rəngləri zaman ötsə də dəyişmir. Bu rəssamlıq texnikasının daha hansı xüsusiyyətləri var? Tempera suda həll oluna bilən yapışdırıcı maddəli rəngli pigmentlərdən ibarət olan davamlı, tez quruyan rəssamlıq texnikasıdır. Tempera rəsimləri uzun müddət yaxşı vəziyyətdə qala bilir. Yumurta temperası 1500-cü illərdən sonraya qədər rəssamlıqda əsas üsul idi. Yağlı boyakarlığın kəşfi yumurta temperasını əvəz etdi. Bu rəssamlıq texnikasına aid nümunələrə qədim Misirdə sarkofaq üzərində bəzəklərdə rast gəlinmişdi. Daha sonra Hindistanın daş məbədlərində, mağaralarında tapılan rəsimlərdə temperadan istifadə olunmuşdu. Tempera ənənəvi olaraq yumurta, yapışqan, su, bal və müxtəlif bitki yapışqanları kimi vasitələr və ya boyalara əllə narın hala salınmış tozvari pigmentlərin əlavə olunması ilə yaradılır. Hər gün televiziyada, radioda, sosial şəbəkələrdə
hava proqnozunu izləyirik. Havanın günəşli, sərin, yağmurlu olması əhval-ruhiyyəmizə də təsir edir. Hava proqnozu barəsində maraqlı faktları sizə təqdim edirik. Proqnozların olmadığı vaxtlarda balıqçılar, fermerlər və açıq havada işləyənlər havanın necə olacağını buludların hərəkətindən, bəzi heyvanların davranışından təyin edirdilər. Hətta belə fikirdə yaranmışdı ki, qasırğa küləklərin aşağı təzyiq sahələri ətrafında saat əqrəbinin əksi istiqamətində fırlanması nəticəsində meydana gəlir. Hava xəritələri atmosfer hərəkətini göz önünə gətirməkdə əvəzsiz vasitə idi. 1854-cü ildə Londonda millət vəkillərindən biri çıxışında söyləmişdi ki, tezliklə London 24 saat ərzində hava durumunu dəqiqliklə öyrənəcək. Bütün zal bu fikrə qəhqəhə ilə cavab verdi. Gəmi kapitanı Fitzroy'a hava ilə bağlı xəbərdarlıqları Royal Charter gəmisi batdıqdan sonra proqnozla bağlı məlumatı dərc etmək səlahiyyəti verildi. Gürcü xalq rəqsləri arasında Pirxuli rəqsi daha çox kişilər tərəfindən icra olunur. 20-yə yaxın növü olan bu rəqs Gürcüstanın qeyri-maddi mədəni irs siyasına daxil edilmişdi. Perxulini necə rəqs edirlər? Perxuli Gürcü xalq rəqsidir. Bu rəqsi daha çox kişilər dairəvi formada ifa edirlər. Ən qədim Gürcü rəqslərindən biri hesab olunur. Gürcüstanda Perxuli rəqsinin 20-yə yaxın növü var. Onların arasında Arartula, Zemkrelo kimi tanınan çox pilləli rəqsləri xüsusilə qeyd etmək olar. Gürcüstanın Svanit vilayətində ən qədim Perxuli növləri hələ də qalmaqdadır. Bu rəqs adətən xorun müşayiəti ilə ifa edilir. Rəqs zamanı Perxulinin tempi yavaşdan çox sürətli ritmə keçir. Rəqsin musiqi ölçüsü 4/3 və ya 4/4 olur. 25 mart 2013-cü ildə Perxuli rəqsi Gürcüstanın qeyri-maddi mədəni irs siyasına daxil edilmişdi. Bəzi alimlərin fikrincə, bu rəqs ov tanrısı Daliyə həsr edilmişdi. Nağılları bütün uşaqlar sevir. Nağıllar həm də uşaqların fantaziyasının inkişafında, nitqlərinin formalaşmasında, ünsiyyətin yaranmasında çox mühüm rol oynayır. Nağılları seçərkən, danışarkən hansı amillərə fikir vermək lazımdır? Kiçik, az yaşlı uşaqlara niyə nağıl danışırıq? Nağılın uşaqlar üçün böyük əhəmiyyəti var. Nağıl terapiyası uşaqda nitqin inkişafı, diqqətin toplanması, təfəkkürün formalaşması, mədəni ünsiyyətin qurulmasına şərait yaradır. Xeyir və şər anlamlarını qavramağa kömək edir. Nağıllar məzmununa görə xüsusi olaraq seçilməlidir. Şiddət üslublu nağıllar uşaqda fobiya, qorxu, narahatlıq, ünsiyyətdə problem, ailədən uzaqlaşma, hətta iştahsızlıq yarada bilər. Təhlükə yaradan nağıllar samizdat adlanır. Nağıl danışarkən səbirli, mülayim, asta intonasiyalı olmaq lazımdır. Bu zaman uşaqla yaranan yaxın təmas onda inam, maraq yaradır. Nağıllar həm də uşaqların gələcək həyatında rastlaşacağı vəziyyətlərdə də mühüm rol oynayır. Və salam, 15 dəqiqəlik mədəni səyahətimiz başa çatdı. Hələlik, yeni səyahətlərdə görüşənədək.